Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvanda müxalifətçilərə qarşı təzyiqlər yenidən başlayıb. Bu haqda məlumatı gündəlik Naxçıvana AXÇP-nin Naxçıvan Muxtar Respublikası Təşkilatının sədri Yaşar Bağırsoyev məlumatı verib. Onun sözlərinə görə bir neçə gün öncə Naxçıvan Daxili İşlər Nazirliyinin əməkdaşları partiyanın gənc üzvlərindən birini saxlayaraq buna təzyiq ediblər. Bağırsoyev təhlükəsizlik səbəbindən gəncin adını çəkmək istəmədiyini bildirib. O deyib ki, polislər ona hədə qorxu gəliblər. Onlarla əməkdaşlıq etməyi, müxalifətin əleyhinə iş aparmağı tələb ediblər. Bağırsoy həmin gəncin tək olmadığını, digər gənclərin də hədələndiyini bildirib. Yaşar Bağırsoy deyir ki, bir neçə ildir ki, Naxçıvanda müxalifətçilərə qarşı təzyiqlər səngimişdi. Naxçıvanın keçmiş Milli Təhlükəsizlik Naziri Vəli Ələsgərov və keçmiş Daxili İşlər Naziri Əhməd Əhmədov işdən çıxarıldıqdan sonra güc strukturlarında insanların siyasi baxışlarına görə təzyiq və təhdidlərə çox nadir hallarda rast gəlmək olurdu. Nisbətən yumşalma var idi. Ancaq görünən odur ki, təzyiqlər yenidən başlayıb. Naxçıvanda məhkəmə önündə özünü yandıran İbrahim Abdullayevin vəziyyəti ağır olaraq qalır. Anası Məlikə Abdullayevanın verdiyi məlumata görə maddi imkanları olmadığından oğlunun zəruri əməliyyatlarını elətdirə bilmir. Məlikə Abdullayeva bildirib ki, hadisə baş verən günü Naxçıvan Muxtar Respublikasının prokurorluğunun İlqar adlı əməkdaşı ona yaxınlaşıb və oğlunu Bakıya aparmağı təklif edib və bildirib ki, onlar ona kömək edəcəklər. Lakin ailəni aldadıblar. Hadisədən sonra onlarla heç maraqlanan da olmayıb. Ana deyir ki, oğluna qan və dəri köçürülməlidir. Lakin onun bunları elətdirməyə maddi imkanı yoxdur, heç dərmanları belə almağa pulunun olmadığını bildirib. Xatırladaq ki, Nehrəm qəsəbə sakini İbrahim Abdullayev iyunun 22-sində Babək rayonu məhkəməsi önündə özünü yandırmışdı. O, məhkəmənin haqqında çıxardığı qərara etiraz olaraq bu adım atmışdı. Yaxınlarının sözlərinə görə işsiz olduğundan İbrahim Abdullayev ona kəsilən alimenti ödəyə bilmirmiş. Bir müddət sonra onun aliment borcu 5000 manata qədər yüksəlib, məhkəmə həmin pulu dərhal ödəməsini tələb edib. Naxçıvanda Qurban Bayramı münasibətilə əhaliyə toyuq paylanılıb. Naxçıvan şəhər sakinlərinin sözlərinə görə toyuqları Ali Məclisin sədri Vasif Talıbovun oğlu, eyni zamanda müavini Seymur Talıbovun adından paylayıblar. Bayram günü əhaliyə təklif olunub ki, hər kəs bir ədəd toyuğu Naxçıvan şəhərindəki cami məscidindən götürə bilər. Naxçıvan şəhər sakini Babayev bu hadisəni biabırçılıq adlandırıb. O deyib ki, həyatında birinci dəfədir ki, görür ki, Qurban Bayramında ət yox, donmuş toyuq paylanılır. O bildirib ki, əgər Seymur Talıbov savab qazanmaq istəyirdisə, 3-4 dana kəstirib paylayardı. Lakin görünür, Talıbovun bu əməlindən razı qalan vətəndaşlar da olub. Belə ki, Namiq Abdullayev adlı şəxs təşəkkür etdiyini bildirib və deyib ki, uzun müddətdir ki, dillərinə ət dəymirmiş. Namiq bildirib ki, ailədə 3 nəfər olduqlarına görə ona 3 kilo donmuş toyuq əti veriblər. Naxçıvanda Dünya Şahmat Olimpiyadası keçiriləcək. Olimpiyada oktyabrda baş tutacaq. Olimpiyadada iştirak etmək üçün FIDE-yə üzv olan hər federasiya bir komanda göndərmək hüququna malikdir. Komandaların hər biri 4 oyunçudan və maksimum 2 ehtiyat oyunçudan ibarət olacaq. Yarış İsveçrə sistemi ilə keçiriləcək və 9 turdan ibarət olacaq. Ümumdünya Şahmat Olimpiyadası Azərbaycan Şahmat Federasiyası və Naxçıvan Şahmat Federasiyasının təşkilatçılığı ilə keçiriləcək. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 33-38, Bakıda gecə 23-25, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 50-55% olacaq. Azərbaycanın rayonlarında da sabah hava yağmursuz keçəcək, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 37-40, bəzi yerlərdə 43 dərəcəyə qədər yüksələcək. Dağlarda gecə 10-15, gündüz 27-32 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.